Burada evlər tapmışam 3 dənə. İkisi satılıb bir şey. Bax burada bizim prorabımız da var, Mədət müəllim. Bir də zəhmət olmasa çəkin bu evlər haqqında bir məlumat versin sizə. Ev çox keyfiyyətli tikilidir. Kəməri, hər şeyi var da sıfır. Özü də pralavam bizim, özü də keyfiyyətli tikilmişəm. Hər şeyi var. Bəli, bu evə gələndə usta ilə gəlin. Xahiş edirəm əziz izləyicilərimiz, bir dənə ev qalıb bax burada. Paket kupsalı, qoşadaşla, kəmərlə, bünövrə ilə Mədət usta dedi ki, belə də evimiz keyfiyyətli söhbət yoxdur. Evimiz də yerdən 7-8 daş kürsülüdür, zirzəmisi arxasına keçidi. Qiymətini də indidən deyirəm sizə 56 min. 56 mindən real alıcıya qəşəng endirimimiz də olacaq. Bir də zəhmət olmasa, bax, daxil olduğu evimizin dəhlizi idi, gördünüz mətbəxi, qiymətin daxilində kombi və hamam aksesuarları yığılacaq. Bir də hamam otağını görürsünüz, isti döşəmə keyfiyyətlidir. Bu evdə işlənilən materiallardır, istəyir ustalarımız da hamısı keyfiyyətli işlənilib. Bura bir yataq otağımızdır. Və burada qonaq otağımızdır. 56 min manat paket kupsa. Sabahlar gedək alqı satqıya. Gəlin üçün qeydiyyata. Asan xidmətdə. Yəni ki, evimizin söhbəti yoxdur. Həqiqətən bu evi almağa tələsin. Bu ev satılacaq. Sağ olun, bu günə bu qədər. Yerləşmə yeri.